Prezident İlham Əliyevin göstərişinə əsasən aprelin 29-da Azərbaycan hökuməti adından Fövqəladə Hallar Nazirliyi Nepalda baş verən güclü zəlzələ ilə bağlı bu ölkəyə humanitar yardım yollayıb. Fövqəladə Hallar Nazirliyinə məxsus B-200 ÇES tipli təyyarə ilə yola salınan humanitar yardıma 1 tona yaxın müxtəlif dərman və tibbi ləvazimatlar, xeyli sayda çadır, ədyal və qablaşdırılmış içməli su daxildir. Ölkə prezidentinin göstərişinə uyğun olaraq həmin təyyarə ilə təbii fəlakət zonasında olan azərbaycanlıların təxliyə edilərək vətənə çatdırılması da həyata keçiriləcək. Sevda Cəfərova, Arzum Nuruşzadə, Azərtac.